102.7 FM. Hər vaxtınız xeyir əziz dinləyicilər, CBC FM-i dinləyirsiniz, gündəlik verilişi efirdədir. Artıq bir neçə gündür ki, ölkə gündəmində müzakirə olunan mövzulardan biri ABŞ Konqresinin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin Ermənistana səfəridir. Səfər zamanı bu xanım siyasətçi, qadın siyasətçi bir neçə açıqlamalar verib ki, o açıqlamalarda açıq aydın separatizmə bir daha dəstəyini göstərir. Belə açıqlamaların arxasında nələr durur? Həm söhbətim siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri siyasi şərhçi Xəyal Bəşirovdur. Xəyal bəy, xoş gördük. Xoş gördük, dəvətinizə təşəkkür edirəm. Xəyal bəy, zəhmət olmasa Nancy Pelosi'nin səfəri ilə bağlı öz fikirlərinizi səsləndirərdiniz və nəyə görə məhz bu zamanda gəlib Ermənistana? Bilirsiniz, ümumiyyətlə Nancy Pelosi'nin Amerika Birləşmiş Ştatlarının nümayəndələr, yəni Konqresin nümayəndələr palatasında erməni lobi və diaspora təşkilatlarının çox güclü təsir mexanizminə malik olduğu bir dönəmdə bura rəhbərlik etməsini, təbii ki, bu qeyd etdiyimiz bu suala cavabın müəyyən bir hissəsini özündə əks etdirir. Amma mən müəyyən qədər əvvələ ekskursiya etmək istərdim. Siz diqqət edin, yəni ötən ay Nancy Pelosi'nin Tayvana səfəri oldu və bütün dünyada, bəli, avqustun ikisində səfəri oldu və həmin o səfərin nə qədər dünyada rezonans doğurduğunu, ajitasiya doğurduğunu, ümumilikdə dünya siyasətində, qlobal siyasətdə sülhə ciddi şəkildə təhdid yaratdığını hər birimiz şahidi olduq və həmin zaman Nancy Pelosi'nin bir sıra deməli Cənub-Şərqi Asiya dövlətlərinə, o cümlədən də Tayvana səfər etməsi zamanı Çinin ciddi şəkildə bu məsələyə reaksiya verməsindən sonra Amerika Birləşmiş Ştatlarının bu səfərə reaksiyası necə oldu? Qeyd olundu ki, Nancy Pelosi Amerika Birləşmiş Ştatlarını dövlət olaraq təmsil etmir. O Konqresin, yəni Nümayəndələr Palatasının rəhbəri kimi ora səfər edir. Bu onun sanki şəxsi təşəbbüsüdür. Yəni bu dövlətin siyasəti deyil. Təbii ki, biz bilirik ki, burada siyasi manevrlər edildi və bu məsələyə bu şəkildə don geyindirildi. Mən düşünürəm ki, əslində bu məsələdə Azərbaycan dövləti, Azərbaycan xalqının ciddi narahatçılığı olmasına əsaslanaraq demək istərdim ki, təbii biz istəyərdik ki, bu Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında yüksək templə inkişaf edən münasibətlərə xələl gətirməməsi üçün bunu Amerika Birləşmiş Ştatlarının dövlət siyasəti hesab etməyək, belə qələmə verməyək. Amma hər bir halda onu da nəzər almaq lazımdır ki, istənilən şəkildə Amerika Birləşmiş Ştatları dövlət olaraq Ağ Ev bu səfərlərin qarşısını almaq imkanındadır. Təbii ki, bu bizə bəllidir və Amerika Birləşmiş Ştatlarının Konqresi Nümayəndələr Palatasının sədrinin bugün Ermənistana səfər etməsi xüsusilə də hazırki həssas dönəmdə, həssas dönəmi nə ilə izah edərik? Biz 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanla Ermənistan arasında artıq döyüş meydanında Ermənistanın məğlubiyyəti ilə bitən o prosesin davamı olaraq siyasi və diplomatik müstəvidə, o cümlədən də informasiya cəhbəsində çox gərgin mübarizə gedir. Və bu mübarizədə də hələ ki, bugünə qədər Azərbaycan Ermənistana böyük hesabla qalib gəlməkdədir. Bunu həm Moskva platformasından, yəni şimal qonşumuzun təşəbbüsü, iştirakı və vasitəçiliyə keçirilən 3 bəyanatın imzalanması ilə yekunlaşan üç tərəfli görüşlərdə və o cümlədən də Ermənistanın mümkün qədər Moskvaya paralel olaraq alternativ şəkildə Avropaya üst tutduğu və Avropanın siyasi paytaxtı olan Brüsseldə keçirilən 4 görüşün nəticəsi kimi də qeyd etmək olar. Yəqin ki, hər birimizə, ictimaiyyətimizə məlumdur ki, ötən ilin 13-14 dekabrında başlayan ilk Brüssel görüşündən sonra bu ilin aprel ayının 6-sında 22 may tarixində və ən sonda 31 avqust tarixlərində keçirilən Brüssel görüşlərinin nəticələri hər birimizə bəllidir.
Təkcə bizə deyil, Ermənistan cəmiyyətinə o cümlədən də bütün beynəlxalq ictimaiyyətə bəllidir. Orada Ermənistanın mümkün qədər cəhd göstərdiyi, səy göstərdiyi o ifadələr var ki, dırnaqarası ifadələr, Dağlıq Qarabağ ifadəsi, status ifadəsi və mümkün qədər ölmüş bir institutun reanimasiya edilməsində etdiyi cəhdlər, ATƏT-in Minsk qrupu ilə bağlı ifadələrin səsləndirilməsi qəti şəkildə yol verilmədi. Və ən əsası nə ilə bağlıdır? Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin bu görüşləri keçirməkdə təşəbbüskar olan həmin o şəxsin, o siyasətçinin öz bəyanatlarında belə bu ifadələrə deyil, ən son görüşdən sonra da hansı ifadələrə yol verdi? Deməli, sərhədlərin delimitasiya və demarkasiya prosesinin həyata keçirilməsi, sülh sazişinin imzalanması və ən əsas Azərbaycanın dünya gündəminə gətirməyə çalışdığı mina məsələləri ilə bağlı məsələlər. Ondan sonra Azərbaycanın bu məsələyə cavabı necə oldu? 5 erməni Erməninin Ermənistana təhvil verilməsi. Amma buna Ermənistanın sağ olu hansı şəkildə oldu? Növbəti təxribat. Bəli. Azərbaycana qarşı o 3 avqust tarixində qisas əməliyyatı ilə cavablandırılan təxribatdan sonra ən son 12-14 sentyabr tarixlərində Azərbaycan Silahlı Birləşmələrinə qarşı və hətta o ərazilərdə quruculuq bərpa işlərini keçirməkdə olan təkcə Azərbaycana aid deyil, bu dünyanın müxtəlif dövlətlərinə, ayrı-ayrı şirkətlərinə aid olan mülki vətəndaşların həyatına qəsd etmək bahasına olsun belə təxribatın törədilməsi və Azərbaycan Silahlı Birləşmələri tərəfindən təbii ki, layiqli cavablarını almaları, geriyə oturmaları və mümkün qədər daha çox geriyə oturmaları ilə bağlı nəticələnən cavab. Mən düşünürəm ki, Nancy Pelosi'nin bu məqamda bura gəlməsi heç də təsadüfi deyil və bundan qabaqki hadisələrə nəzər yetirsə 25 avqust tarixində Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken'in Cənubi Qafqaz üzrə nümayəndəsini deməli təyin edərkən ona həm də ölmüş və artıq dəfn edilmiş ATƏT-in Minsk qrupuna həm sədri titulunu verməsi və onunla paralel olaraq Azərbaycanın artıq növbəti dəfə bütün dünyanın diqqətində olan və dünyanın müxtəlif ölkələrindən, təşkilatlarından olan 160 nümayəndənin iştirak etdiyi Şuşa konferansını keçirməsi və həmin o konferansa Fransanın səfirlə yanaşı Amerika Birləşmiş Ştatlarının səfirində iştirakdan imtina etməsi növbəti dəfə və buna Azərbaycan dövlətinin rəsmi olaraq dövlət başçısı prezidentin kömək və Prezident Administrasiyasının xarici siyasət məsələləri üzrə şöbəsinin rəisi, daha doğrusu müdiri Hikmət Hacıyevin simasında, yəni Prezidentin köməkçi səviyyəsində haqlı iradımızın ortaya qoyulmasına Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyin sözsüz səviyyəsində cavab verilməsi və Amerika Birləşmiş Ştatlarının Azərbaycanın suverenliyinə, ərazi bütövlüyünə ən ilk dəstəkçilərdən biri olması ilə bağlı mövqe bildirilməsi, bilirsiniz, bütün bunların davamı olaraq Nancy Pelosi'nin Ermənistana səfər etməsi və həmin o səfərində özündən öncə Ermənistana səfər edərək öz fəaliyyətini bununla başlayan Filip Richer'in o qondarma soyqırım abidəsini deməli ziyarət etməsi, Nancy Pelosi'nin də o abidəni ziyarət etməsi və göz yaşlarını tökməsi bir daha sübut edir ki, bütün bu proseslər Amerika Birləşmiş Ştatlarında çox güclü təsirə malik olan, hətta fövqəl dövlət olan Amerika Birləşmiş Ştatlarının xarici siyasətində təsir göstərmək imkanı olan erməni lobi və diaspora təşkilatlarının təsiri altında, onların maddi marağı olsun və yaxud digər istiqamətlərdə təsir mexanizmi nəticəsində regionda gərginliyin, narahatçılığın artırılmasına və mümkün qədər münaqişə fonunun görüntüsünün yaradılmasına hesablanmış adımlar. Xəyal bəy, bu qədər ard-arda təsadüf ola bilər mi? Xeyr, əlbəttə, mən qeyd etdim ki, bunların heç birisi təsadüf deyil. Bunlar mümkün qədər Azərbaycanın və Azərbaycana bütün digər məsələ spektrlərdə olduğu kimi siyasi və diplomatik müstəvidə də ən ciddi dəstəyini ortaya qoyan Türkiyə dövlətinin Azərbaycanla birlikdə formalaşdırdığı yeni reallıq və o reallığın məntiqi tərkib hissəsi olan Zəngəzur dəhlizinin reallaşdırılması istiqamətində aparılan geniş miqyaslı bir siyasi prosesə maneçilik törədilməsi ilə bağlıdır. Ona görə mən düşünürəm ki, burada maraqlı qüvvələr var və ən maraqlı qüvvə mən hesab edirəm ki, erməni lobby və diaspora təşkilatlarıdır. Niyə görə? Ona görə ki, onların mövcudluğu, onların ümumiyyətlə yaradılmasının, mövcudluğunun və fəaliyyətinin əsas məqsədi iki amillə bağlıdır. Keçmiş Qarabağ münaqişəsi və eyni zamanda qondarma soyqırım, erməni soyqırım məsələsi. Bugün Azərbaycan əgər Ermənistanla sülh müqaviləsi imzalayacaqsa, artıq
tarixin arxivinə göndərdiyimiz o Qarabağ münaqişəsi məsələsi tam şəkildə rəsmi olaraq həllini tapır və dünya tərəfindən dəstəklənir. Və bunun məntiqi davamı olaraq Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılmasından sonra Türkiyə ilə də avtomatik olaraq Ermənistan arasında münasibətlər normallaşacaq, sərhədlər açılacaq. Necə ki bunun artıq əsası qoyulub, hava deməli trafik ilə bağlı, hava məkanı açılması ilə bağlı artıq addımlar atılıb və bu erməni diaspora və lobby təşkilatlarını ciddi şəkildə narahat edir. Onlar artıq ölüm qalım məsələsinin həll olunması ilə bağlı mövqeyin ortada olduğunu artıq ciddi şəkildə görürlər və bundan narahatdırlar və məhz buna hesablanmış, bunun qarşısını almağa hesablanmış bütün o üsul və vasitələrdən istifadə edirlər. Hətta yəqin ki hər birimiz xatırlayırıq ki bir neçə gün bundan öncə, dünənki tarixdə səhv etmirəm ki, Fransanın Azərbaycan, Fransada yerləşən Azərbaycan səfirliyinə hücum olunub, qanunsuz, hüquqa zidd, beynəlxalq hüququn bütün prinsiplərinə zidd, Viyana konvensiyasına zidd olan addımlar atılıb və bütün bunlar nəyə hesablanıb? Ötən əsrin əvvəllərində azərbaycanlılara və türklərə qarşı, xüsusilə də yüksək rütbəli şəxslərə qarşı hazırlanmış Nemezis planının məntiqi davamıdır. Evet. Və mən düşünürəm ki, bütün bunlar regionda sülhün, təhlükəsizliyin, sabitliyin bərqərar edilməsinə hesablanmış Azərbaycan və Türkiyə tərəfindən ciddi şəkildə dəstəklənən, həyata keçirilən bu prosesin qarşısını almağa hesablanmış addımdır. Xəyal bəy, yəni Nancy Pelosi'nin qondarma erməni soyqırma abidəsini ziyarət etməsi Türkiyə qarşı atılan addım ola bilərmi? Bəli, əlbəttə. Amma müttəfiqlər belə baxanda. Bilirsiniz, Türkiyə bütün platformalarda, xüsusilə də NATO-da Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqlərindən, yəni burada sadəcə söhbət müttəfiqdən getmir, söhbət ən yaxın müttəfiqdən gedir ki, bütün məsələlərdə Amerika Birləşmiş Ştatları regionda və o cümlədən də hətta Avropada, Asiyada, Şimali Afrikada bir sıra məqamlarla bağlı Türkiyə ilə eyni prosesləri həyata keçirən dövlətlərdir. Və bu kimi dövlətə qarşı çox xırda, cılız bir məsələdə bu addımın atılması bir daha sübut edir ki, bu əslində Amerika Birləşmiş Ştatlarının uzun illər ərzində həyata keçirdiyi bir siyasətin tərkib hissəsi olmamalıdır. Yəni bizim məntiqimiz bunu deməyə əsas verir bizə ki, bu siyasətin tərkib hissəsi olmamalıdır və bu yalnız və yalnız biz bunu belə izah edə bilərik ki, bu Amerika Birləşmiş Ştatlarının nüfuzuna ciddi şəkildə xələl gətirsə belə, bunu deməyə əsas var ki, bu erməni diaspora və lobby təşkilatlarının həm Amerika Birləşmiş Ştatlarının konqresində, hətta Ağ Evdə və bir sıra digər dövlət qurumlarında ciddi təsirə malik olan bu təşkilatların Amerika Birləşmiş Ştatlarının siyasətinə yön verməsindən xəbər verir, onu istiqamətləndirməsindən xəbər verir və eyni zamanda onun regionda yürütdüyü siyasəti formalaşdırmasından xəbər verir. O da təbii ki, bizdən daha çox elə Amerika Birləşmiş Ştatlarının nüfuzuna xələl gətirən bir amildir və hesab edirəm ki, bu məsələdə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin Azərbaycanın və Ermənistanın Xarici İşlər Nazirliyi ilə görüş keçirməsi, üçtərəfli qaydada ilk dəfə bu görüşün keçirilməsi, ikinci Qarabağ müharibəsindən sonra düşünürəm ki, bu siyasətə mümkün qədər düzəliş etməklə bağlıdır və mən düşünürəm ki, bundan sonra da bir ay ərzində, yəni sentyabr ayı ərzində növbəti üçtərəfli görüşün keçirilməsi ilə bağlı razılaşmanın əldə edilməsi bir daha onu göstərir ki, Amerika Birləşmiş Ştatları bu səhvini, siyasətindəki bu səhvini düzəltməyə hesablanmış tələsik addımlar atmaq iradəsini ortaya qoyub və mən düşünürəm ki, burada məntiqi nəticə əldə edəcəyik. Xəyal bəy, verilişimiz sona çatır. Yekunda bir sual da istəyirəm ki, cavablandırasınız. Yəni, bu addımlarla Amerika sübut eləmək istəyir ki, Qafqazda mən də varam. Bəli, əlbəttə. Burada Rusiya ilə bütün məsələlərdə, bütün regionlarda olduğu kimi, bu regionda da yarışmanın şahidiyik biz. Amma təbii ki, burada Rusiyanın, Amerika Birləşmiş Ştatlarının, Avropa dövlətlərinin və bir sıra digər dövlətlərin maraqları ola bilər. Amma ilk öncə bu regiondakı dövlətlərin və xüsusilə də regionda dominant qüvvə olan Azərbaycan dövlətinin heç bir digər dövlətin maraqlarına zidd olmayan ümumili maraqlarına hörmətlə yanaşılmalıdır. Azərbaycan bugün 2-ci Qarabağ müharibəsindən sonra Prezident İlham Əliyevin qalib dövlətin prezidenti, qalib ordunun ali baş komandanı olmasına rəğmən belə sülh təşəbbüslərini ortaya qoyması, regionda humanist addımları dalbadal ard-arda atması və ən sonda bugünkü tarixdə Ermənistana ən son erməni təxribatından sonra öldürülmüş
95 erməni cəsədinin təhvil verilməsi ilə bağlı müşahidə olunan bu addımlarına başqa şəkildə cavab verilməlidir. Buna başqa şəkildə yanaşılmalıdır və artıq qəbul edilməlidir ki, Azərbaycan regionda qalib olmasına, söz sahibi olmasına rəğmən belə sülh təşəbbüslərini ortaya qoyub və bu sülh təşəbbüslərinə adekvat cavab verilməlidir. Bu kimi təxribatçı cavablar verilməməlidir və təxribatçı cavab verən şəxslərə dəstək olunmamalıdır, dövlətlərə dəstək olunmamalıdır. Ona görə mən düşünürəm ki, bu dövlətlər bu prosesi yalnız və yalnız uzada bilərlər. Bu sülh prosesinə yalnız və yalnız müəyyən zaman çərçivəsində maneçilik törədə bilərlər, amma bunun qarşısını almaq heç bir qüvvəyə nəsib olmayacaq və Azərbaycan ən sonda artıq dünyanın qəbul edəcəyi, dünyaya təsdiq etdirəcəyimiz bu sülh sazişinin imzalanmasına nail olacaq. Hər bir halda Ermənistan bu məsələdə seçim etməlidir və Azərbaycanın bu sülh təşəbbüslərinə qoşulmaqla gələcəkdə reallaşdıracağımız həm enerji sahəsində, həm iqtisadi sahədə və eyni zamanda nəqliyyat və iqtisadi kommunikasiyaların reallaşdırılması istiqamətində bütün layihələrdən töhfə ala biləcək. Amma buna maneçilik törətməklə özünü bu prosesdən məhrum edəcək. Təşəkkür edirəm. Əziz dinləyicilər, xatırladım ki, biz bugün Nancy Pelosi'nin Ermənistan'a səfərini müzakirə etdik. Həm söhbətim siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri siyasi şərhçi Xəyal Bəşirov idi. Diqqətinizə görə minnətdaram. Qarabağın səsi.